sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmişdir. Allah bütün şəhidlərimizə rəhmət etsin. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan cənab İlham Əliyev Qarabağ əhalilərinə, Qarabağ qazilərinə, şəhid ailələrinə qayğı və diqqəti əbədi olduğu kimi Beyləqan rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyevə Rübabə Hüseynqızı, Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər TV kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Beyləqan rayonunda şəhidimiz olan Zəfərli Röyal İkramoğludur. Biz ailəsini ziyarət elədik şəhidimizin və mən istəyərdim ki, şəhidimizin anası şəhidimiz haqda danışsın. Buyurun xanım, siz biraz bizim Azərbaycanın igid qəhrəman oğlu haqda danışardınız. 30 ilə yaxın olan torpaqlarımızı işğaldan azad edərkən şəhidlik zirvəsinə uzalan Röyal haqda istəyərdik ki, bir ana kimi danışasınız. Buyurun. Röyal haqda danışmaq mənim üçün çox çətindir. Həm də çox qurur vericidir. Röyal elə bir oğul idi ki, elə bir bir sözünə düz, işinə düz, yoluna düz, elə bir oğul idi. Röyal hər bir işdə işlədi, ancaq Röyal hərbini seçdi. Hərbini seçdi Röyal. Hərbidə işləyən vaxtlarda çox yaxşı işləyirdi, çox fərqlənirdi. Bizim üçün də istəkli uşaq idi, istəkli oğlu idi. Röyal 26-sı günü, 26-sı günü gün ortadan sonra Röyal evə gəlib, bizlə görüşüb, vidalaşıb, gedib. 27-si keçən gecə saat 2-də zəng eləyib. Bizə deyib, narahat olmuyor, heç bir şey yoxdur, vəziyyət yaxşıdır. Öz-özdə müqayət olun, burada heç bir narahatçılıq yoxdur. Sağ olun, salamat qalın, belə. Səhər-səhər saat 6-da durub zəng eləmişəm. Telefonuna zəng çatmadı. Telefonuna zəng çatmadı. Saat 11 olardı. Dedilər, Röyal yaralanıb. Röyal yaralanıb. Röyalın o görüşü, o gedişi heç vaxt yadımdan çıxmaz. Biz bunun da arxasınca getdik Diaqonovskaya. Orada dedilər, ayağından yaralanıb. Dedim, şükür, ayağından yaralanıb. Bir neçə saat orada olandan sonra dedilər, yaralıları öz rayonlarına aparırlar, hər rayonla. Axşam saat 4-də gəldik. Elə bildim, öz rayonumuza gətirirlər. Evə gəldi. 5 dəqiqə dəldi qapıda. Durmuşduq. Skoru gəldi. Heç Röyalın nə ölümün bildim. Nə gəlişim bildim, nə gedişim. Allah rəhmət eləsin anacan. Başınızı diş tutun ki, Röyal şəhid olub, şəhidlik zirvəsinə ucalıb. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. İgid
qəhrəman bir oğul olub, igid qəhrəman bir qardaşlardan olub, bütün Azərbaycan xalqının övladı, Azərbaycan xalqının qardaşı, balasıdır. Başınızı diş tutun ki, Röyal Azərbaycanımızın neçə ildir, 30 ilə yaxın olan torpaqlarımızı işğaldan azad edərkən şəhid olub, şəhidlik zirvəsinə ucalmışdır. Allah rəhmət eləsin. Biz də istəyərdik ki, xanım, siz də bir qonşu kimi bizim igid qardaşımız Röyal haqqında nəsə danışasınız. Röyal haqqında çox söz demək olar. Röyal bizim hamımızın sevilmisi idi. Bir qonşu kimi hamımız onun xətrini çox istəyirdik. Mənim də həmişə hürmətimi gətirirdilər. O 26-cı günü gedən günü gəlib hamımızla da görüşdü. Salamat qalın dedi. Yəni ki, hamımız onu çox istəyirdik Röyalı. Yəni, bugünkü gün aramızda olmasa da Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Prezidentimiz var olsun ki, onların qanı yerdə qalmadı. Bəli, prezidentimiz bugünkü gündə var olsun ki, var olsun Ali Baş Komanda və onun müzəffər əskərləri. Bugünkü gündə düzdür şəhid versək də qələbəmiz vardır və bu qələbəni biz şəhidlərimizin canı bahasına, qanı bahasına qazanmışıq. Mən istəyərdim ki, şəhidimizin atası İşrən bəy də danışsın bu şəhidimiz haqqında. Zəhmət olmasa sizə danışın biraz. Mən belə deyərdim ki, Röyal əsl vətən üçün yaradılmışdı. O vətən uğrunda özün çox can atırdı vətən yolunda. O nə qədər biz dediksə də o ancaq çalışdığı vətən üçün idi. Həmişə deyirdi ki, yox, mən getməliyəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Prezidentimizdən də razıyam ki, bu şəhidlərin qanı yerdə qalmadı, dövlət arxasında durub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən də öz oğlumla qürur duyuram, yəni də yəni torpaq uğrunda şəhid oldu. Belə də bir söz var ki, deyirlər, şəhidlər ölməz, vətən bölünməz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də can sağlığı versin. Bəli, Allah rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Cəmi şəhidlərin ruhu qarşısında baş əyirik və şəhid analarından, şəhid atalarından üzr istəyirik ki, bəli, qələbəmiz sevincimizdir. Gərək bu sözləri deyərsən, şəhid ataları, şəhid anaları bizləri bağışlasın. Çünki şəhid verməsək, qələbə bizim olmazdı. Bu bizim sevincimiz, qələbəmizdir. Allah cəmi şəhidlərə rəhmət eləsin. Mən istəyərdim ki, siz bir qonşu olaraq, bir yaxın qardaş olaraq siz də bu şəhidimiz haqqında danışasınız. Röyalla qonşuyduq biz. İndi də yəni qonşuyuq. Amma indi burada olmasa da, nə deyim, valla mən onu bir qonşu kimi yaxşı bir insan bilmişəm. İndi bayaq şəhidin anası dediyi kimi, o çox yerdə işlədi. Amma hərbi elə bir ki, onu çəkirdi də, onun marağı var idi. Yəni bir yoldaş kimi söhbət eləyəndə də baxırdın ki, hərbiyə çox maraqlıdır. Yəni heç kim bilmir də nətər olacaq, nə olacaq, onu fikirləşmirəcək. Yəni nə deyə bilərim, özü o yolu seçdi, özü də ki, biz o 26-cından əvvəl getmişdik Röyalın işlədiyi yerə. Görüşdük, yəni bizim yoldaş uşaqlar da var burada. Yəni çox şən, deyə, gülə, mehriban, baxırdın ki, bir-birinə də can yandırırlar orada, hərbi hissədə. Yəni mən Röyal axırın səbər elə görmüşəm, yəni indi gülə-gülə də görmüşəm. Nə bilim Allah, indi belə oldu, şükür Allaha, indi yaxşıdır, yəni nətər deyimi, şəhidlər ölməz, düzdür. Amma o bir məsəl var, deyir, şəhidlər ölməz, vətən bölünməz. Şəhidlərimiz olduysa da, Allaha şükür, vətən bölünmədi. Yəni, belə deyim də, yəni, arzularına çatdılar. Yəni,
Şükür Allah'a. Yani elbette ki düzdür, düzdür. Kısasları alındı. Yani böyle bir şekilde de baksız ki şehitlerin çoxu. Tek Royal yok. Royal kimi bir çox ne kadar şehitlerimiz var. Allah hamısına rahmet eylesin. Hamısına da bakırsınız. Özünüz olursunuz da her yerde. Hamısı güle güle. Yani ben bir tane bir şehit şeklini ben gəmgin görmemişim. Yani ben televizyada da bakmışam. Yani bir tane şehit şeklini ben güle bile kədərlənmiş görmemişim de güle güle görmüşüm. Yani Allah onların da talihini belə yazdı. Şükür Allah'ın məsləhətini. Allah hamısını yerin nurla doldursun. İnşallah. Amin. Çox sağ olun. Allah cəmi şəhidlərinizə rəhmət eləsin. Ruhları şad olsun. Elvin, siz də zəhmət olmasa bu ücret qəhrəmanımız qardaşmısaq da biraz danışın da. Qardaşımla çox şey danışmaq olar. Qardaşımla olan xatirələrimi danışsam, bəlkə də vaxt sığmaz. Qardaşımla biz bir-birimizə çox mehriban olmuşuq. Bir-birimizə dayaq olmuşuq. Qardaşım çox vətənpərvər oğlan idi. Sənim şəhidlərimizə. Çox sağ olun. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Axırıncı gün nə danışdınız rəhmətli ilə? Axırıncı gün 26-cı günü onlar Gəncədə idi. Bir həftəlik getmişdilər Gəncəyə. Gəncədən günorta, demək olar ki, günortadan sonra belə gəldi mənə zəng elədi ki, gəldim yollayım. Həmin gün gəlib günortadan sonra evlə bizimlə görüşüb. Mən evdən götürüb aparmışam, iş yerinə vermişəm. 26-cı gecə saatlarında maşınla qarşımdan keçib, onlar yuxarı posta çıxırdılar. Onda sağollaşıb, yəni qarşımdan siqnalayıb keçib öz maşınla, sürücüydü. Sonra gecə idi, zəng elədi ki, yəni heç nə yoxdur, heç nədən narahat olmayın. Yəni burada vəziyyət yaxşıdır. Bu qədər. Çox sağ olun. Allah rəhmət eləsin. Ruhu şad olsun. Gözəl balam, adın nədir? Nuray. Nuray. Sən əmə haqqında nə deyə bilərsən? Mən əmənin fəxri eyəm. Əmimin qanı yerdə qalmayıb. Qayabağ bizimdir, Qayabağ Azərbaycandır. Ay, maşallah. Ay, maşallah. Qarabağ Azərbaycandır. Maşallah olsun. Belə Azərbaycanın bu forma qızları, oğulları olan yerdə bəli, torpaq heç vaxt erməni işğalçılarının əlində qalmaz. Qarabağ Azərbaycandır. Sağ ol, balam. Qaqa, sən nə danışa bilərsən, de görüm hələ. Royal mənim üçün bir qardaş idi, qonşu olsaq da. Heç inanmazdım, şəhid olardı. Demə qismət verəmiş. Belə də olmalı idi, yəqin. Başına dönərəm. Röyalla fəxr eləyirsən, eləmi? Bəli. Bəli, fəxr eləyirəm. Qarabağ Azərbaycandır. Qardaşımın qanı yerdə qalmadı. Qardaşının qanı yerdə qalmadı. Sağ ol. Başına dönərəm. Röyalı çox mu istəyirdin? Bəli, çox istəyirdim. Röyalla qürur duyursan, elə mi? Bəli, qürur duyuram. Yəni, sağ ol, buyur. Yəni, çox oyunlar oynayardı onlarla. Yəni də, yəqin, çox da oynamaq istəyərdim, yenə də gəlsə. Beləmiş bəxt. Bəxt beləmiş. Röyal şəhid olmuş, şəhidli zirvəsinə uzanmışdır. Oy, zirvələrdədir. Sən Röyalına fəxr eləməlisən. Tamam mı? Fəxr eləyirəm. Bəli. Həmişə də fəxr eləyəcəm. Bəli. Röyalım, bax, bu heyni onun ruhu buralarda gəzir. Sizə hər zaman o dayaq olur. O hiss eləyir hər bir şeyi. Sağ ol. Qaqam, gecəyirəm yanıma. Ay, sağ ol. Adın nədir? Adını de görüm hələ. Adını de görüm. Əmi yadında necə qalıb, Röyal əmi? Yəni? Aha.
Röyal əmi yadına gəlir? Röyal əmi yadına gəlir? Röyal əmin göstər görüm hələ. Gəl görüm bura. Maç elə görüm hələ. Bax. Allah rəhmət eləsin sən də. Ay, sağ ol. Sağ ol. Allah rəhmət eləsin. Ruhu şad olsun. Şəhidlər heç zaman ölmür. Şəhidlər hər zaman ürəyimizdə, qəlbimizdə yaşayırlar. Qərinələr ötsə də, illər keçsə də şəhidlər heç bir zaman ölmür. Hər zaman ürəyimizdə, qəlbimizdə yaşayırlar. Canlarından qələbə zəfər çalan, qanlarından tarix yazan şəhidlərdir. Allah rəhmət eləsin cəmi şəhidlərimizə, ruhu qarşısında baş əyirik. Məkanın cənnət, cənnət olsun oğul qəbrin.